Nizami rayon polis idarəsinin əməkdaşlarının keçirdikləri tədbirlər nəticəsində köşklərdən birində yüksək səsyayıcı qabiliyyətə malik pirotexniki maddələrin satışını gizli şəkildə təşkil edən şəhər sakini Orxan Tağıyev saxlanılıb. Həmin şəxsin fəaliyyət göstərdiyi mağazadan pirotexniki vasitələr götürülüb. Kəpəz rayon polis idarəsinin cinayət axtarış şöbəsinin əməkdaşları şəhər ərazisindəki mağazadan oğurluq etməkdə şübhəli bilinən şəxsi saxlayıblar. Araşdırmalar zamanı məlum olub ki, əvvəllər məhkum olunmuş Talih Əliyev qeyri-qanuni yolla daxil olduğu mağazadan ümumi dəyəri 1210 manat olan müxtəlif elektronik əşyaları oğurlayıb. Şüşəni çəkdim, açıldı. Açsam mağama girdim içəri, şüşəni daxdım, çıxartdım, kamera çəkməsin. Oradan da tanımlı. Televizor götürdüm, də ki, kamokan götürdüm, gəldim, cizlətdim.